xoşbəxtlikdən yazın, dedilər mənə. Duymadığım hisdən necə yazım mən? Ağrılar, acılar hopub sinəmə. Yazarkən qarşıma çıxırlar həmən. Xoşbəxtlikdən yazın, dedilər mənə, qurduğum xəyallar çıxdı qarşıma. Yalnız, yalnız onlar xoşbəxtlik gətirir mənə. Xəyallardan yazmaq gəldi ağlıma. Xoşbəxtlikdən yazın, dedilər mənə. Çalışdım, çarpışdım, yaza bilmədim. Düşünüb, bir kəlmə tapmadım yenə. Xoşbəxtlik necədir? Çözə bilmədim. Mənə xoşbəxtlikdən yaz deyən insan, izah et. İzah et, xoşbəxtlik de, necə olur? Yazaram mən, əgər könlüm anlasa. Sən danış bu hisdən, mən agah olum. Sən danış bu hisdən, mən agah olum. Mən agah olum.